Kulillaha a'budu mukhlisan lehu dini Sual verildi ki, Quran oxuduqdan sonra dua edə bilərikmi? Quran oxuduqdan sonra, xüsusən də xətm edəndən sonra dua etmək olar, amma xüsusi dua gəlməmişdir. Xüsusi dua varid olmamışdır. Amma hər imanın insan dua edə bilər. Çünki Ənəs rəziyallahu anh-dan sabit olduğuna görə Qur'anı xətm etdikdən sonra ailəsini toplayaraq bir yerdə dua edərdi. Ailəsini cəm edərək dua edərdi. Amma xüsusi dua yoxdur. Hansı ki, bəzi Qur'an kitablarının sonunda xətim duası deyərək bir dua keçirir. O bidətdir, o yoxdur. O ümumi insan toyada bilər.